Masallıda dekabrın 15-də baş verən dəhşətli yanğının təfərrüatı məlum olub. Bizim media xəbər verir ki, hadisə rayonun Güllütəpə kəndində qeydə alınıb. Yanğın zamanı 57 yaşlı Nəzərov Allahverən və 6 yaşlı nəvəsi dünyasını dəyişib. İlkin məlumata görə yanğın qısa qapanma səbəbindən baş verib. Yanğın zamanı Nəzərov ikinci mərtəbədə yatmış nəvəsini xilas etmək üçün evə girib. Lakin Alov ona evdən çıxmağa maneə yaradıb. Hadisə baş verən evdə 6 nəfər yaşayırmış. Digər şəxslər xilas olub.